Luqansk vilayət administrasiyasının rəhbəri Sergey Qaydayı deyib ki, Luqansk vilayətində Rus işğalçılarının hücumları və müdafiəni yarıb keçmək cəhdləri uğursuzluqla nəticələnir. Stat: Rusların bütün həmlələri müdafiəmizi yarıb keçmək cəhdləri uğursuz alınıb. İtkiləri çoxdur. Xəstəxanalar yaralı ruslarla doludur. Kamazlar Luqanska daha çox meyid aparırlar. Texnikaları döyüş meydanında qalıb. Ciddi itkiləri var. Statın sonu.